tutu, topu tut cümlesindeki topu tutan Kamran Ağayı. Adam tapmadılar. Gecə Qonağı filmindeki qonaq Pərvin Abıyeva. Mən bu sənəti bilmirəm, mən bu sənətdə yoxam. Dan, dan, dan. Kamranın nəfəs almağı ən böyük uğurdu. Bak, belə deysən yayılır cəmaatın dilinə. Arxada dayananda bir söz eşitdim. Evdə baxmasaydılar deyərdim əslində. Acığa bu sənətə gəlmisənsə bir dəfə də acıq elə get. Yox, mən belə cümlələr işlətməm ki, amma bunlardan tapmışsın. Qısa qapanma. Sabah. Saat 22'de. ATV'de. En baxımlı kanalda.